Hamilelik psixologiyası nədən olur və hamilə bir qadına necə yanaşılmalıdır? Körpənin diş çıxarma dövründə ona necə davranmaq və nələr etmək lazımdır? Öt kisəsi xəstəlikləri və onların insan orqanizmində törətdiyi fəsadlar. Həkim pediatrımızın qurd xəstəlikləri ilə bağlı verdiyi olduqca maraqlı məlumatlar və daha artığı ana dünyasının növbəti buraxılışında Aygün Abdullayevanın təqdimatında.